Hörmətli dinləyicilər, mən Kainat Tədris Mərkəzinin müəllimlərin işə qəbulu imtahanının tərtib etdiyi məsələlərdən bir neçəsini həlləsən tanış edəcəm. Məsələn, birin şərti belədir. B nöqtəsində ipin gəlmə qüvvəsi 4 Newton olarsa, A nöqtəsində ipin gəlmə qüvvəsi nə qədər olar? Məsələn, şərti hansı şəkildə burada verilib? Məsələn, şərtində deyildi ki, B nöqtəsində gəlmə qüvvəsi 4 Newtondur. A nöqtəsində gəlmə qüvvəsini bizdən soruşur. Məlumdur ki, tərpənməz bloklarında hərəkət edən cisimlər sisteminin təcili üçün belə bir düstur mövcuddur və bu düsturdan istifadə edərək biz həmin yüklər sisteminin təcilini biz təyin edirik və alırıq ki, bu 2 metr bir saniyə kvadratıdır. Sonra Newtonun ikinci qanunundan istifadə edərək həm B nöqtəsi üçün, həm də A nöqtəsi üçün gərilmə qüvvələrini təyin edirik. Sonra həmin bu B nöqtəsindəki gəlmə qüvvəsinin biz A nöqtəsindəki gəlmə qüvvəsinin nisbətini yazırıq və nəticədə alırıq ki, A nöqtəsində ipin gəlmə qüvvəsi 6 Newtona bərabərdir. Digər məsələ isə belədir. İnduksiya xətlərinə perpendikulyar istiqamətə daxil olan zərrəciklərin hərəkət trayektorisi göstərilmişdir. A nöqtəsinin potensialı B nöqtəsinin potensialından böyük olarsa Q1 və Q2 zərrəciklərin yüklərini müəyyən edin. Məsələn, şərtinə yenə burada şəkil verilib. Şərtdə deyildi ki, A nöqtəsinin potensialı B nöqtəsinin potensialından böyükdür. Məlumdur ki, əgər A nöqtəsinin potensialı B nöqtəsinin potensialından böyükdürsə, bu deyən söz yenə sahə intensivliyi A-dan B-yə doğru istiqaməti bu cür yönəlir. Yəni, sahə intensivliyinə ki, potensialın azalma istiqamətinə yönəlir. Sahə intensivliyi istiqamətini təyin etdikdən sonra biz həmin bu AB naqilində biz cərəyan istiqamətini də təyin etmiş oluruq. Cərəyan da yəni həmin sahə intensivliyi istiqamətinə yönəlir. Və cərəyan istiqamətini bildikdən sonra isə biz istər sağal qaydası və yaxud da buğulu qaydasını istifadə edərək həmin cərəyan naqilinin ətrafında yaranan maqnit induksiya istiqamətini də təyin etmiş oluruq və şəkildən gördüyü kimi naqilin aşağı hissəsində deməli bu X-dən yuxarı hissəsində nöqtələrindən, yəni burada qüvvə xətləri şəkil müstəvisinə daxil olur, yuxarı hissəsində qüvvə xətləri şəkil müstəvisinə bizə doğru yönəlir və bunları bildikdən sonra biz indi sol arqasını istifadə edərək Lorentz kurasını təyin edirik. Biz məsələn əgər naqilin yuxarı hissəsində deməli Lorentz kurasını təyin etmək üçün biz sol əlimizə deməli elə tutmaq ki, qüvvə xətləri oza daxil olsun. Yəni bu halda ki, o halda ki, yəni əlimizin içi lövhəyə doğru yönəlməlidir. Və bu zaman görür ki, baş barmaq deməli şarpsın aşağıya doğru yönəlir. Həmin əgər burada həmin Q1 yükünün əgər Q1 yükü əgər müsbət kürə olsaydı, onda onun hərəkət trayektorisində aşağıya doğru yönəlmiş olardı. Deməli, bu Q1 yükü mənfi yüklüdür ki, onun trayektoriyası yuxarıya doğru yönəlib. Sonra isə, əgər biz yenə də sol əqəsindən istifadə edərək Lorentz kurasının istiqamətini təyin etmiş olsaq, yəni bu hissədə, yəni Q2 yüklü zərrəcik üçün orada görürük ki, yəni biz sol əlimizə elə tuturuq ki, qüvvə xətləri ovuca daxil olsun. Yəni bu zaman baş barmaq fikir verir ki, yəni şarpsın yuxarıya doğru yönəlir və bunun hesabına deməli yüklü zərrəciyin trayektoriyası yuxarıya doğru yönəlməlidir. Yəni bu deməkdir ki, yəni Q2 yüklü yükü müsbətdir, Q1 yüklü yükü isə mənfi yüklüdür. Və burada düzgün cavab C variantı olur. Yəni Q1 0-dan kiçik, Q2 kəs 0-dan böyük. Bu qədər.